Herkese selamlar. Bu videomuzda telefonumuzda 12 misilsiz funksiya haqqında danışacağıq. Bu kimi videoların gəlməsini istəyirsinizsə, videonu bəyənməyi unutmayın. Müasir smartfonlar çox funksiyalı sistemə malikdir. Bu funksiyalar nəinki kömək edir, hətta ən çətin anlarda sahibinin həyatını xilas edə bilər. 1. Təcili zənglər. Təhlükəsizlik zəng SOS artıq smartfonlarda daha ağıllı bir sistemə keçib. Əgər siz onu tənzimləyə bilsəniz, özü 3 saniyədən sonra zəng edə bilir. 2. Səsli köməkçi. Səsli köməkçi yalnız əyləncə və zəngli saatlar üçün quraşdırılmayıb. Ən çətin anlarda o təcili yardıma zəng edə bilər və polisi çağırmağı bacarar. Sadəcə olaraq onu aktivləşdirmək lazımdır. 3. Ailə nəzarəti. Təhlükəsizlik baxımından ailə uşaqlarının internetə girişini məhdudlaşdıra bilər. Bunu sadəcə olaraq tənzimləmələrə girərək şifrə qoymaqla reallaşdıra bilərsiniz. Daha maraqlısı isə ailə izni qolluğudur. Ona aktivləşdirilməsindən sonra tələblərə cavab verməyən proqram və tətbiqləri uşaq satın ala bilmir. 4. Gizli çəkiliş. Əgər siz gizli çəkiliş aparmaq istəyirsinizsə, bunu asanlıqla edə bilərsiniz. Kilidlənmiş ekranda kameranı basılı saxlayın və buraxın. Artıq yarın sönmüş ekran öz işini biləcək, çəkiliş gedir. 5. Siqnal fanarı. Artıq fanar demək olar ki, bütün telefonlarda var. Ekstremal vəziyyətdə o əla işinizə yaraya bilər. Siz onunla işarə verə bilərsiniz. 3 qısa, 3 uzun və 3 qısa işıq işarəsi təhlükədəyəm mənasını verir. 6. Əlaqə üçün ayrıca xidmət. Xaricə səfər edənlərə bir ipucu, ICE. Bu xidmət beynəlxalq dildir. Bu artıq təhlükə barədə siqnaldır. 7. Xilas edici zəngli saat. Əgər başınıza fəlakət gəlibsə və siz tərpənə bilmirsinizsə, heç olmasa zəngli saatı qurun. Bu sizə köməkçi olar. Fəlakət anında yuxuya getmək olmaz. 8. Anında tərcümə. Hamınız bilirsiniz ki, bütün telefonlarda demək olar ki, tərcümə proqramları var. Amma bəzən yazmağa ehtiyac yoxdur. Sadəcə telefonun ekranını o fotoya tuşlayın. Əgər internetsiz istifadə etmək istəyirsinizsə, onda proqramı yükləyin. 9. Dinləmə. iOS telefonlarının sonuncu modelində bu funksiya var. Asanlıqla telefonun stolun üstünə atıb gedə bilərsiniz. Bu zaman onu səssiz rejimə də salmağı unutmayın. Sadəcə olaraq kənardan zəng edin və telefon asanlıqla sizin agentinizə çevrilsin. 10. Telefon sahibinin yerinin dəqiq müəyyənləşdirilməsi. iPhone Tap funksiyası yalnız telefona deyil, sahibinə də aiddir. 11. Kompas. Bu tətbiq sizi azmaqdan qoruyur. 12. Təhlükəsiz sürücülük. Telefonlarda zəngləri yönəldən funksiyalar var. Məsələn, sükan arxasında zənglərə cavab vermək istəmirsinizsə, onda həmin funksiyanı aktiv edin. Sizə zəng edənə mesaj gələcək. Daha sonra zəng edin. Arzusu onlara çatdırılacaq. Siz telefon haqqında daha nə sirləri bilirsiniz? Bu haqqda mütləq bizə rəy yazın. Ümidvaram verdiyim məlumatlar sizə də maraqlı oldu. Kanalımıza abunə olub zınqrov işarəsini aktiv etməyi, videonu bəyənməyi və rəy yazmağı unutmayın.